Salam əziz izləyicilər, Avtosfera studiyasından bir daha xoş gördük və bugünkü aktual bir mövzu Toyota istifadəçilərinin marağında olacaq. Toyota avtomobilləri alarkən nələrə diqqət etməliyik, bizi hansı problemlər gözləyə bilər və Toyota brendi ilə maraqlanan insanlar bu sualların cavablarını bizimlə birlikdə tapa biləcəklər. Qonağımız Toyota Qafqaz şirkətinin Azərbaycan üzrə nümayəndəsi Sabir Kazımzadədir. Sabir Bey, sizi salamlayıram, hoş gördük və bizim müzakirələrimiz yenə də Toyota avtomobilləri ilə bağlıdır və Toyota avtomobili alarkən nələrə diqqət etmək lazımdır? Bəzi ölkələr üzrə, deyək ki, Çin və Ərəb ölkələrindən əldə olunaraq Azərbaycana gətirilən Toyota avtomobilləri ilə bağlı müxtəlif zəmanətlər verilir. Bəziləri bunlar hədsiz dərəcədə açıq şəkildə hiss olunur ki, şirinlikləndirici vədlərdir. Və sonradan müraciətlər daxil olur ki, bu vədlərə əməl olunmur. Bəzi insanlar da bunun əziyyətini çəkirlər. Sonra Toyota şirkətinə və yaxud da onun rəsmi dilerlərinə üz tutub müxtəlif tələblər ilə sürürlər. Bu barədə istəyərdim bizim dinləyiciləri məlumatlandırasınız ki, vətəndaşlar nəyə diqqət etməlidirlər? Bu zəmanət məsələsi nə kimi problemlər gətirib çıxarır? Bəli, kifayət qədər aktual sualdır. Son zamanlar xüsusilə də Çindən və Ərəb ölkələrindən Azərbaycana çoxlu Toyota avtomobilləri gətirilir. Ancaq burada əsas məsələ odur ki, bu avtomobilləri əldə edən şəxslər çox təəssüf ki, Toyotanın zəmanət şərtləri ilə və yaxud zəmanət müddəti ilə bağlı ətraflı məlumata sahib deyillər. Və bu avtomobillərdə hər hansı bir çətinlik yarandıqda, nasazlıq yarandıqda bu qeyri-rəsmi şəbəkələrdən bu avtomobilləri əldə edən şəxslər yönəlirlər rəsmi dealer mərkəzlərinə. Çox təəssüf ki, rəsmi dealer mərkəzləri də bu tələbləri qarşılaya bilmirlər. Burada artıq müştərilər özlərini, yəni köməksiz hesab edirlər. Ancaq mən bildirmək istərdim ki, Toyota şirkəti rəsmi zəmanəti yalnız Azərbaycanda mövcud olan rəsmi dealer mərkəzlərində təqdim edir. Yeni Toyota avtomobilinə zəmanət yalnız Toyotanın rəsmi dealer mərkəzləri tərəfindən təqdim oluna bilər. Eləcə də Toyota Avropanın əhatə etdiyi ölkələr tərəfindən, yəni əgər bu ölkələrdən siz avtomobil əldə edirsinizsə, Azərbaycanda da zəmanət davam edəcəkdir. Çox təəssüf ki, Toyota şirkəti Çindən, Ərəb ölkələrindən əldə olunan avtomobillərə Azərbaycanda zəmanət təqdim edə bilmir. Bunun əsas səbəbi odur ki, bu avtomobillər tamamilə fərqli region üçün nəzərdə tutulub. Bu avtomobillərin texniki spesifikasiyaları fərqli olur, komplektasiyaları fərqli olur. Ümumiyyətlə, Azərbaycan regionu üçün nəzərdə tutulmayan avtomobillərdir. Və buna görə də Toyota şirkəti Çindən, Ərəb ölkələrindən əldə olunan avtomobillərə Azərbaycanda zəmanət təqdim etmir. Xatırlatmaq istəyərdim ki, rəsmi dealer mərkəzləri tərəfindən əldə olunan avtomobillərə mütəmadi dövrü texniki xidməti rəsmi dealer mərkəzlərində yerinə yetirdikdə 10 ilə kimi və yaxud 160 min kilometrə qədər zəmanət təqdim olunur. Sabir müəllim, bəs bu avtomobillər Çindən və Dubaydan Azərbaycana gətirilir, yəni Toyotanın müxtəlif modellərini biz görürük. Bu avtomobillərlə Toyotanın təqdim etdiyi, rəsmi dealerlər tərəfindən təqdim etdiyi avtomobillər arasında nə kimi fərqlər var və bu maşınları alanlar nələri müşahidə edirlər, nə kimi problemlə üzləşirlər? Əsas bu elementləri az öncə siz qeyd elədiniz, yəni o regionlar üçün hər bir halda istehsalçı Toyotadır, amma regional fərq var. Onu insanlar bəzən qısqançlıq kimi qəbul edirlər ki, yəqin rəsmi dilləri qısqanır, amma əslində bu mahiyyətcə istəyərdim ki, siz bunu izah edəsiniz. Bəli, yaxşı sualdır. Əslində, sizin də qeyd etdiyiniz kimi Çindən, Ərəb ölkələrindən gətirilən avtomobillər də Toyotanın bütün keyfiyyət standartlarına uyğun olaraq istehsal olunan avtomobillərdir. Toyotanın öz zavodlarında istehsal olunan avtomobillərdir. Ancaq burada əsas fərq Azərbaycanda təqdim olunan, rəsmi dealer mərkəzləri tərəfindən təqdim olunan Toyota avtomobilləri ümumiyyətlə Azərbaycanın yanacaq keyfiyyətinə, yol infrastrukturuna, yol təhlükəsizlik qaydalarına uyğun olaraq istehsal olunan avtomobillərdir. Mütəmadi olaraq Toyota şirkəti 6 ildən, 7 ildən bir Azərbaycana ekspertlər göndərir. Bu ekspertlər ümumiyyətlə Azərbaycanın yol infrastrukturunu araşdırılmasıyla məsuldurlar
və onların apardığı araşdırmanın nəticəsində bəlirli kateqoriyalara bizə razılıq verilir ki, yeni avtomobillər Azərbaycanda təqdim olunsun. Göründüyü kimi, region fərqlilikləri həqiqətən qlobal istehsalçılar üçün çox vacibdir və buna uyğun olaraq da hər region üçün fərqli avtomobillər qlobal istehsalçılar tərəfindən təqdim olunur. Sabri müəllim, əsas bir zəmanət mövzusuna bir daha qayıtmaq istəyərdim. Çünki hamı üçün önəmli olan, vacib olan element məhz budur. Belə deyək də, qeyri-rəsmi şəbəkələrdə öz adlarından təqdim olunan zəmanətlər var ki, buna bir fərqini görmək istəyərdik. Bir incə detallar var ki, biz veriliş öncəsi də sizinlə müzakirə elədik. Bunları bizim dinləyicilərimiz, izləyicilərimiz nə qədər çox bilsə, bir o qədər yaxşıdır. Nədir onların təqdim etdiyi zəmanətin mahiyyəti və dillərin, rəsmi dillərin təqdim etdiyi zəmanətin mahiyyəti? Fərqini izah eləsə, yəqin ki, insanlarımız üçün daha aydın bir mənzərə yaranacaq. Bəli, çox təəssüf ki, son vaxtlar kifayət qədər xəbərlər yayılır ki, bəzi qeyri-rəsmi şəbəkələr öz adlarından Toyota zəmanəti təqdim edirlər. İlk öncə nəzərinizə çatdırım ki, Azərbaycanda Toyota tərəfindən zəmanət yalnız rəsmi diller mərkəzləri tərəfindən təqdim oluna bilər. Heç bir qeyri-rəsmi şəbəkə, avtosalon Toyota adını istifadə edərək hər hansı bir zəmanət təqdim edə bilməz. Xüsusilə rəsmi diller mərkəzləri tərəfindən təqdim olunan zəmanət Toyota-nın qlobal zəmanəti hesab olunur. Hətta bəzən avtomobildə bir detalın ümumi dəyəri 30-35 min ABŞ dollarına çatır. İndi sual yaranır ki, bu məbləğdə, bu dəyərdə olan detalın hər hansı bir nasazlıq yarandıqda avtomobildə bu qeyri-rəsmi şəbəkə bu detalı tam qarşılayacaqmı? Və yaxud bu qeyri-rəsmi şəbəkələr sonradan öz fəaliyyətlərini dayandırdıqda müştərilər kimə yaxınlaşacaq? Gördüyünüz kimi kifayət qədər cavablanmayan suallar yaranır. Bəli, və bu dəyərdə olan məbləğləri təbii olaraq Toyota şirkəti qarşılamağa hər zaman hazırdır. Amma rəsmi dillərdən alınan maşınlar. Bəli, təbii ki, rəsmi dillərdən əldə olunan avtomobillər qeyd etdiyim kimi Toyota-nın qlobal zəmanətinə sahib olurlar. Sabir bəy, biz son olaraq bir sual da vermək istəyirik. Toyota-nın Azərbaycandakı rəsmi dillərləri hansılardır, ünvanları hardadır və onlarla necə ünsiyyət qurmaqlar? Toyota-nın Azərbaycandakı rəsmi dillərləri, bunlar Toyota Bakı mərkəzidir, Toyota Abşeron mərkəzidir, Toyota Gəncə mərkəzidir. Bütün Toyota-nın ən yüksək standartları bu rəsmi dillər mərkəzlərində təqdim olunur. Müştərilərin ağlında hər hansı bir sual yaransa, rahatlıqla dillər mərkəzləri ilə əlaqə yarada bilərlər və ətraflı bütün məlumatları əldə edə bilərlər. Təşəkkür edirəm Sabir müəllim və xatırladım ki, Toyota Qafqaz şirkətinin Azərbaycan üzrə nümayəndəsi Sabir Kazımzadə bizim suallarımızı cavablandırdı. Əsas mövzumuz Toyota avtomobilləri alarkən nəyə diqqət etməkdir? Bildiyiniz kimi son dövrlər Azərbaycana kütləvi şəkildə Ərəb ölkələrində və Çində istehsal olunmuş Toyota avtomobilləri gətirilir və qeyri-rəsmi şəbəkələr vasitəsilə şirinlikləndirici zəmanət adları ilə bunlar vətəndaşlara satılır. Və Toyota da öz mövqeyini bu cür ifadə edir. Bu maşınları biz şübhə altına almırıq. Yəni, hər hansı bir təhlükəsi yoxdur. Sadəcə olaraq, bu region üçün uyğun variant deyil. Xüsusən zəmanət məsələsində uduza bilərsiniz. Ona görə də Sabir bəyin məsləhətlərinə hesab edirəm ki, iki dəfə qulaq asmaq lazımdır. Görüşənədək. Sağ olun.